Paytaxtda Mənzil Kommunal Təsərrüfatı Departamenti tərəfindən Böyük Britaniyanın Mott McDonald şirkəti ilə birgə hazırlanmış məişət tullantılarının ən müasir səviyyədə çeşitlənməsi layihəsi həyata keçirilib. Müqavilə şərtlərinə uyğun Nizami, Nəsimi və Yasama rayonları da bu layihəyə qoşulublar. Layihə başlamamışdan qabaq biz könüllərdən ibarət və öz işçilərimizdən ibarət qruplarla əhalinin maarifləndirilməsi tədbirləri keçirmişik. Rayon arasında yerləşən 386 konteyner meydançası layihədə nəzərdə tutulan tələblərə uyğun təmir bərpa işləri aparılmış. Konteyner meydançalarına narıncı və yaşıl konteynerlər yerləşdirilmişdir. Aprel ayının günlərindən 12 ton çeşidlənmiş tullantı yığım məntəqəsinə təhvil verilib. Qeyd edək ki, ayrılan maliyyə vəsaiti hesabına 57 ədəd kommunal təyinatlı müasir avtonəqliyyat və mexanizmlər alınıb.